Hörmətli izləyicilərimiz, sizlərə sözün əsl mənasında tərk edilmiş, illərin evi, oturuşmuş şəxsi tikili 5 otaqdan ibarət həyət evi çəkib təqdim edirəm. Dəyərli izləyicilərimiz, o ki hamınız istəyirsiniz, o şəxsi tikili olsun, geniş həyətyan sahəsi olsun, otaqları geniş olsun. Bu axtardığınız evdir. Masazır qəsəbəsində 569 nömrəli marşrut dayanacağından 50 metr məsafədə, həyəti bazası hamısı qaydasında 3 sot torpaq sahəsində şəxsi tikili. Baxın, elektrik işinə baxın. Deməli, elektrik işi, santexnik işi, kombi xəttləri hamısı qaydasında. Evdə yaşayış olub, baxmayın ki, qapılar falan yoxdur. 5 otaqdan ibarət ev, 5 otaq, 2 mərtəbə, 3 sot da neçə olsa yaxşıdır. 85.000 manata, dəyərli izləyicilər, 85.000 manata ricerlərlə, kolonlarla inşa edilmiş, mətbəx mebeli qaydasında. İndi əşyalarla bağlı heç nə demirəm, kim istəyər? Nə? Hə, Fantada. Elə biləm suyu deyirsən ki, su gəlir. Yəni qazı, suyu, işığı qaydasında, qoşa kubikdir. Ev öz hasarının içindədir. Raşotkalarına qədər qaydasındadır. Evə biraz əl gəzdirmək lazımdır, hörmətli izləyicilər. Qiyməti 85.000 manata təklif olunur. Hər mərtəbənin hamamsanı zeli var. Burada qəşəng kladovka kimi qaydasındadır. Burada bir dənə qaz xətti çəkilib. Qaz, su, işıq daimidir. Kanalizasiya mərkəzi kanalizasiya sistemidir. Məsələn, bu pləkəni tamamlamaq lazımdır, laklamaq lazımdır. Qoşa kubikdir, hörmətli izləyicilər. Betonlardan, ricerlərdən, kolonlardan ibarət evdir. Köhnə evdir. Baxın, belə bir şeylər var burada, səliqəsizliklər var. 85.000 manata, 3 sotun içində belə bir ev bugünkü gün əmlak satış bazarında tapmaq çətin məsələdir. Bura Masazır, dəyərli izləyicilər, kombi xəttlərinə qədər çəkilib. Masazırda 569 nömrəli marşrut dayanacağından 50-60 metr məsafədə. Otaqlar da qəşəngdir, genişdir. Ev sahibi satmaq istəyir evi. Yaxşı qiymət təklif edən olsa, Allahın köməyindən satacaq. 85.000 manatdır. Panorama birbaşa Duz gölünədir. Yəni, bugünkü gün Duz gölü ilə bağlı bəzi zarafatlar olur. Amma qeyd edim ki, dünyada 9 ölkədə varsa bu Duz gölü, Allahın möcüzəsidir. Yerdən daimi olaraq duz çıxır. Bunun da biri Azərbaycandadır, təsadüfən Masazır qəsəbəsindədir. İndi sizi həyəti ilə də tanış edirəm. Baxın, dəyərli izləyicilər, yəni bugünkü gün tikilən yeni tikili evlərdən çox fərqlənir bu ev. Evin hər tərəfinə fırlanmaq mümkündür. Geniş həyətyan sahəsi var və qiyməti 85.000 manatdır. Sənədi çıxarışdır, hörmətli izləyicilər. Bağ evi kimi də belə 4 fəsil yaşamaq üçün də əlverişli evdir. Kimə bu ev maraqlıdsa, zəng eləsin Allahın köməyi ilə göstərək. Sənəd çıxarışı təyinatı kənd təsərrüfatıdır. Sağ olun, salamat qalın.